Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Belə bir gözəl həyətə təqdim hey, hey, edəcəyəm sizlərə. Sənədlərimiz var. 2 ailə üçün nəzərdə tutulmuş bir evdir. Epsilona Ev qədər cüt daş tikilib, mərtəbə arası monolit betondur. Yəni bu 1-ci və 2-ci mərtəbəsi monolit betondur. Burda 2-ci mərtəbə qalxan yanından pilləkəni var. Aşağıda 2 otaqdır, yuxarıda 3 otaqdır. Tam təmir, sənədlərimiz var. Qanunətarlığa qısad qolacaq. Qaz, su, çevə kanalizasiyası var. Masazır qəsəbəsində Hakimovbaşı küçəsində yerləşir. Hündür yerdir, quru yerdir. Bütün kommunalı var, qaz, işıq var. Evdə bir gün də olsun yaşayış olunur. Həyətin göstərim. Həyət normaldır, maşın keçəcəyə, otub durma yeri də var. 2 ailə rahat şəkildə, tam şəkildə yığışmaq mümkün, yerləşmək də mümkündür. Həyətin gördüyünüz kimi tameti döşənilib. Kompletxüs və də bu üsulla verilib. Bütün kommunallar var, qaz, su, işi, kanalizasiya mərkəzidir. İçəri daxil olaq. 1-ci mərtəbədə belə bir şərait var. Sağ tərəfdə bizdə mətbəx üçün yer nəzərdə tutulub. Yuxarıda proyekti tam fərqlidir. Aşağıda proyekti bu qaydadadır. 1-ci mərtəbənin üzünə alınacağı hamam otağı var. Tam təmir. Aksessuarlar danışıq əsasındadır. Endirilmiş qiymətdir. Hal-hazırda qiyməti endirilib evin. Burda yataq otağımız var. Döşəmə laminatdır. Evin xəzəpara işləri qalıb. Çox cüzi işlərdir. Yəni belə deyək, küçüləri laminatdır. Səlzanın e, qurağının işlənməsidir. Çöldə bəzi xəzəpara işləri qalıb. Bunun üçün gəlib təqdir eləcək. Giriş hissədə bir ay göstərdim və qonaq otağını göstərəm. Böyük qonaq otağıdır. Böyük pəncərəyə malı. Və bu hissəsinin malalit betondur. Burda da pəncərəsi var komplektdə çəkilib, tam hazır. Təmirə söz olmur, çox gözəl təmirlənib. Evin iki qapıları var, bəyaz qapılardır və qalxaq ikinci mərtəbədə olan şərəfi göstərirəm sizlərə. Qiyməti endirilib, hal-hazırda ən qiymətədir. Nağd çatılır. Və yuxarıda olan şəraitləri tam şəkildə göstərim. Yuxarıya qalxmışıq. Həyəti gördünüz ki, böyükdür, yerdə gözəl hündürdür. Burada bizdə Təhrizdə ikinci mərtəbədə. İkinci mərtəbə tam 3 otaqdır. Aşağı 2 otaqdır, yuxarı 3 otaqdır. Burada mətbəxdir. Belə bu formada bir mətbəximiz var. Burada bizdə hamam otağıdır. Tam tərədir. 1-ci yataq otağıdır. Tam belə. Sayları məhdud digərlərin qaçavağa dəyməz. Yataq otağı Bu bizdə ikinci yataq otağıdır. Evin ümumi xəttən hər iki mərtəbəsində ümumi götürəndə 3 ədəd yataq otağı var. 2 ədəd qonaq otağı var və hər mərtəbəsində də hər mərtəbəsində də. gördüyünüz kimi qonaq otaqları da var, məhəmmət otaqları var. Evə baxdıqdan sonra endirim olacaq, qiymət 79.000 manatdır. 79.000 manat 79 təklif olunur alana sonra da daha kəsmək mümkündür. Sonra da sizə təşəkkür edirəm. İsmail Həcməzov adlanıram.